Azərbaycan Dövlət Akademik Filarmoniyasının səhnəsində mövsümün ən maraqlı, rəngarəng konsertlərindən biri keçirildi. Skripkaçı Yulian Sitkavetski və piyanoçu Bella Davidoviçin ailəsində doğulan, əslən Bakılı əfsanəvi violin ustası Dimitri Sitkavetski növbəti dəfə Bakının qonağı oldu. Azərbaycan musiqiçiləri ilə təmasda olub, maraqlı yaradıcılıq işləri görən ifaçı bu dəfə Bakı Kamera Orkestri ilə birgə yadda qalan konsert proqramı təqdim etdi. Biz çox sevinirik ki, artıq bizim Bakuçan və orkestranın Dmitri Sitkavetski ilə çox gözəl dostluğumuz var və neçə gündür məşqlərdən sonra çox böyük razılıq bildirir, çox tərifləyir bizim orkestri. Orkestrimizin bədii rəhbəri, dünya şöhrətli piyanoçu, bizim sevinlimiz tanınmış, dünyada tanınmış piyanoçu Bakı Müzik Akademiyasının rektoru Fərhad Bədəlbəylidir. Konsert Johann Sebastian Bach 1 nömrəli rəqs suitası ilə başladı. Gecədə dünya klassik musiqisinin ən yadda qalan nümunələri təqdim olundu. Onun hər gəlişi Bakıya bir bayrama çevrilir. Çünki Dmitri Sitkavetski həm bizim gənclərlə məşğul olur, onlara ustad dərsləri verir. Dedir, mən şəxsən onun ustad dərslərində də oldum və çox sevindim. Çünki onun gənclərə verdiyi məsləhətlər, bu həm musiqinin obraz tərəfinə aiddir, həm texniki hansısa məqamlar qabardılır. Və ümumiyyətlə, əsərlərin strukturu, üslub xüsusiyyətləri, bunlar əlbəttə, bəlkə indi yox, gələcəkdə əlbəttə öz bəhrəsini verməlidir. Dmitri Sitkavetski və orkestrin maraqlı səhnə təqdimatı musiqisevərlər üçün əsl sənət bayramına çevrildi. Fəridə İsmayılova, Nemət Məmmədov, Seymur Novruzov, Nərmin Əliyeva, Mədəniyyət xəbərləri.